Bilirsiniz, əlbəttə ki, nəzərə almaq lazım ki, müstəqillik günü bir dövlətin sanki doğum günü kimidir və burada münasibətlərdən asılı olmayaraq Əmir Səfər bu təbriki əslə etməli idi. Yəni, bu gözlənilən bir addım idi. Bunu Fransız Səfər təbrik etməsəydi, bu daha qəribə səslənərdi. Çünki hələ ki, bu diplomatik münasibətlər varsa və ölkələr arası münasibətlər varsa, əlbəttə ki, bu diplomatik protokolla əməl edilməlidir. Digər tərəfə, bu Laçına səfər məsələsi isə əlbəttə ki, düşündürücüdür. Görünən odur ki, ortada Fransada bəzi hallarda Azərbaycanla münasibətləri normallaşdırmaq meyilləri formalaşır. Amma çox tezliklə də bu meyillər üstü örtülür və yenidən aradakı ölkələr arasında siyasi gərginliyə verir öz yerini. Nəyə görə bu baş verir? Çünki bilirsiniz, Fransa bir tərəfdən Azərbaycanla münasibətləri normallaşdırmaq istəyir. İkinci tərəfdən isə Azərbaycana qarşı yuxarıdan aşağı baxan daha müstəmləkəçi bir tonda danışmağı sevir. Yəni, necə ki, 30 il ərzində ATƏT Minsk qrup həmsədrləri Azərbaycanla danışıqlarda özlərini Azərbaycanla eyni üstəvidə görmürdülər. Deyək ki, burada bir masada Azərbaycanın tərəfdaş kimi görmürdülər. Daha çox bunların həll eləməyə olduğu bir problem kimi görürdülər. Yəni, heç çox da Azərbaycanı özlərinə uyğun, özlərinə layiqli bir tərəfdaş kimi görmürlər. Daha çox biz bu şəkildə təlqin eləyəcəyik, biz bu şəkildə qərar verəcəyik, siz də bunu tətbiq eləməlisiniz kimi. Yəni, ümumiyyətlə, Fransanın yanaşması həmişə belə olub bizə. Və indiki halda Azərbaycan bunu qəbul eləmir. Bəli, səfir getdi Laçına, çox gözəl. Mən ona təklif edərdim ki, ABŞ səfirinin timsalında baş vermiş hadisəni dəyərləndirsin, bir də Şuşaya getsin, Şuşaya da səfər eləsin. Çox gözəl olardı, ölkələr arasında münasibətlər formalaşardı. Biz Fransa ilə düşmən olmamışıq ki, Azərbaycan Fransa ilə həmişə dostluq eləyib uzun illər boyu. Biz Türkiyədən sonra ikinci xarici səfəri və üçüncü xarici səfəri həmişə Fransa eləyirdik. Fransa ilə dostluq münasibətlər var, dostluq qrupumuz vardı. Bakıda Jak Şirakın adından, həmin Şarli Lequlun adına küçələr var. Fransada Azərbaycanın meydanları var. Biz Fransanın nə qədər mədəniyyət abidələrini qoruması ilə bağlı tədbirlər görmüşük. Notre-Dame kilsəsidir, diğer abidələrdir, fərqli katakombalardır və s. və əlaxır. Bakıda Fransız liseyi, Fransız universiteti açmışıq, Fransız dilinə Azərbaycan xüsusi önəm verib, frankofon ölkə olmasıdır və s. və əlaxır. Yəni, biz Fransanın heç vaxt düşmən gözündə və yaxud xüsusi bir qarşı tərəf kimi, rəqib kimi görməmişik. Amma əgər Fransa bizi özlə dostlarmırsa, xüsusilə Macron hakimiyyətindən sonra bu açıq şəkildə Ermənistan dəstəkləyən anti-Azərbaycan siyasəti yerdirsə, artıq Azərbaycan buna dözməyəcək. Yəni, bu, bilirsiniz, o 90-cı illərin və 2000-ci illərin o zəif Qarabağ məsələsinə görə hər ölkə ilə münasibətdə tənzimləməli olan bir çox ölkənin kaprizlərinə dözən Azərbaycan artıq yoxdur. Gəlir, Fransa da bunu başa düşsün.